Xətai rayonunda baş verən dəhşətli qətil məhz bu ünvanda qeydə alınıb. Belə ki, 25 yaşlı Əhməd Əhmədov evə gələrək anası Bikə Əhmədovanı, atası Mehman Əhmədovu və az yaşlı qardaşı Məhəmməd Əhmədovu baltayla qətlə yetirib. Qeyd eləmək istəyirəm ki, onun anası Bikə Əhmədova 59 saylı tam orta məktəbdə direktor vəzifəsində, atası isə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətində departament rəisi vəzifəsində çalışıb. Ümumiyyətlə, iki gün bundan qabaq Mehman mənim əmoğlu, əmxalaoğlu. İki gün bundan qabaq mənə dedi ki, Mərdəkəndə həkimin yanından danışmışam, apar orada yatızdıracam. Bəli, bəli, psixoloji problemi. İdmançı oğlan idi, özü də sonradan oldu. Mehribançılıq idi, evlərində çox mehribançılıq idi. Burada elə bil Mehman Pikəyə, bir də üç burdan olub, ikisi də hələ ki o qız gildə, bacısını da öldürür deyirlər. Bir yaxınlarda mən bir toyda oldum. Toyda bizlə oturmuşdu. Nəsə də elə baxırdım ki, özündə olmurdu. Özündə olmurdu birdən. Elə rəhmətli Mehman da xalam oldu, bir yerdə oturmuşduq və görürdüm ki, özündə döyüdü bu. Bacısı ailəlidir. Bəli, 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 bir uşağı var. Məlumat gəlib elə ki, rəhmətə getməyini indi 10 dəqiqə bundan qabaq dedilər ki, gedib ora, komendant deyib ki, günorta gəlmişdi bura. Bacısı zəng çatmırdı. Təzədən öz bibisini, Mehman bacısını, bir də dayısı. Getdilər, indi oradan xəbər gəlir ki, burada da belə hadisə olub. Dərman qaçırdı bu uşaq. Atası alırdı. İki gün bundan qabaq biz Mehmanla bir yerdə idik. Onsa altı baza bir yerdə olurduq. Onda dedi ki, Əhməd dərmanını atmır. Burası özünü pis hiss eləyir. Amma dedi, həkimlə danışmışam Mərdəkanda. Aparıb ora qoyacaq. Bu uşaqda psixoloji vəziyyət var idi. Psixoloji vəziyyət var idi. Biraz şey dərmanla qəbul olurdu. Balinsədə yatırdı, gəlirdi. Bu, atası bunun çox qulluğunda dururdu. Bunu ayırmışdı, bunun atası. Adəli evdə qalırdı, günə də bir 20-25 manat günə pul verirdim. Maşını da almışdı, taksavatlıq deyilirdi. Hər şeyinə deyirdi, bala, get dolan, nə ziyanı mənim olsun, xeyri sərin olsun. Məhəmməd dedi ki, ata, bu uşaq böyle, uşaq əqav gelinir. Dedi, sən niyə uşaq götürmüşsün? Demişsəm ki, Əhməd gəlib bizim başımızı kəsər, dedi, mən yəni o vəziyyətlərdir, dedilər, hə, dedi, mən o yıxılmasın, sizə gəlləsi döy, dedi, bura. Bunu apar, dəlxanaya qoy, ana deyirdi, yox, yaxşı olacaq, dərmən verirdilər, yaxşı eləyirdilər, dərmən verirdilər, yaxşı eləyirdilər. Mehman da nə oğul idi, bir də nə oğul idi, ona elə yanaqlar düzəldim, işte evə kimi almışdı. Maşına kimi almışdı, onu hər cürə yaran düzəldim işte. Bala elə gəlir bizi sürtür, danışırdı. Dedim, ay Mehman, ehtiyat dolu. Elə hər həftə mənim yanıma gəlirdi. Dedim, abal ehtiyat dolu, abal ehtiyat dolu. Onu bura gətirmədi, mənim oğlumun toy oldu. Oğlumun toyuna gəldi, çox kiçik gəldi, yedişdi, getdi. Biz hani görüşdü. Mən qorxdum onu, böyük deyim, ay Mehman, bu nə yaxşı gətirirsən, dedi, dərmən vermişəm. Sakitləşibdir. Bilmirəm, getdilər oğlanların, bacım uşaq, hamısı getdilər, deyir, uşağı döldür. Bilirsən, mən öz-özümə dedim bunu. Yolda gəlinə dedim, nə deyirsən, deyin ki, Elmiran döldürmüşsün. Dedi, nədən bilirsən? Dedim, bunları burada üçünü öldürüb, Elmira başqa binada yaşayır. Allah bilir, gedib qapını döyüb, elə olardı. Bax, özümdən çıxardım, deyir, elə olub, deyir. Onu dəlixanaya neçə dəfə dedim, dəlixanaya qoyunə. Dedi ki, millətdən ayıbdı, anasını məktəb direktoru. Öy aldı ona, öy aldı, verdi, dedi, get yaşa qardaş. Maşın aldı, verdi, dedi, get işdə. Nə, gündəlik də gəl, dedi, gündəlik də 30 manat sahamanın cüm qapı qoyacaq. Gündəlik, gəl, bax, hər gün. Qapımı tıqqa tutmasın, göz çıxır. Yiy, iç, nə istəyirsən,